40 olarsa ABC-nin cəmini tapın. Və biz bu köklərdən istifadə edəcəyik. Viet teoreminə görə istifadə edəcəyik və P0-dan istifadə edirik. P0 nəyə bərabərdir? D-yə. Deməli D = -40-dır. Plus köklər hasil nəyə bərabərdir? Viet teoreminə görə köklər hasili tək dərəcəli tənliklərdə əks şərlə sərbəst ədədə bərabərdir. Çevrilmiş kvadrat tənliklərdə təbii ki, çevrilməmiş olanda olacaq mənfi d y bölək a. Çevrilməmiş də axı ona görə. Sərbəst ədədin əksinə bərabərdir. Yəni d-yə yox mənfi d-yə bərabərdir. Məsələn x kubundan asılı olan bir tənliyin sərbəst ədədi 2 olsa, deməli bunun köklər hasil mənfi olacaq. Deməli x1 x2 x3 yəni -5 vurulsun -1 vurulsun 4 bərabərdir. Mənfi vurulsun mənfi 40 bərabər a. Bu mənfi lər bir-birini müsbət elədir. Burda olacaq 20 = 40 / a və a da bərabərdir 2. a-nı 2 tapdıq. d-nə də -40 tapmışıq. Gəl indi digər köklərdən istifadə. Köklərin cəmi nəyə bərabərdir bəs? x1 + x2 + x3. Bu həmişə sərbəst həddin əksinə bərabərdir. Tək dərəcə, cüt dərəcə fərq eləmir. Yəni -b / a olacaq. Yəni -5 - 1 + 4 = -b bölək a yəni a da nədir 2dir. Burda qalacaq -2. Mənfi Mənfilər bir-birini aparacaq və b də bərabər olacaq 4-ə. Bildik. İndi bizə c-ni tapmaq lazımdır. C-ni tapmaq üçün köklərin ən sadəsindən istifadə edəcəyik. Yəni ən rahatından ən rahatın yerinə qoyanda a nədir -1 qoymaq daha səmərəlidir bizə. Yəni -1 yerinə qoysaq nəticə olacaq? Mənfi -a + b +D deməli +D heç buna bir ABC-ni tapmağa ehtiyacımız da belə yox idi. Niyə görə indi gələndə deyəcəm. -1-i yerinə qoysaq nə aldıq? A + B - A + B + C + D = 0-dır. Deməli belə çıxır ki, A nəyə bərabərdir? B + C + D-yə. Yəni gətirib mən burada B + C + D-nin yerinə A qoysam nə olacaq? Bu cəm bərabər olacaq hicayə. A-nı da mən tapmışdım nə 2. Deməli bu cəm də nəçə olacaq? 4-ə bərabər olacaq hazır şəkildə. Yəni heç tapmağa bir ehtiyac yoxdur. Növbəti sual 32 nömrəli sual. Bərabərsiz sistemini dir həll edin. Deyir ki, buna x = 3. Deməli, müəllimlər, burada 2 hal var. Yalnız və yalnız burada x fərqində 0 olmalıdır ki, ödənsin. Çünki x = 0 onda bərabərsiz ödənməz. Yəni burada x mənfi ədəddir. X mənfi olsa, burdan çıxacaq -x bölə x bərabər -1. 3-dən kiçikdir. Ödənilir. X bölə 0 olsa, yenə də x bölünsün x bərabərdir 1. Bu da 3-dən kiçik bərabər ödənilir. Yəni yalnız x fərqində 0 bunu ödəmir. Gələndə baxaq buna. Bunu vuruqlara ayırsaq və bunda həmişə bu tipdə bərabərsə də modul x bərabərdir t-ə vəz edirik. Həmişə modul x bərabərdir t əvəzləməsi edirik. Yəni modul x-in kvadratı minus 2 modul x minus 8 <= 0 olur. Yəni t kvadratı minus 2t minus 8 <= 0. Köklər cəmi 2, hasili -8 də deməli 4 -2 olacaq. Yəni modul x + 2 vurulsu modul x - 4 <= 0. Bilirik ki, modul x həmişə müsbətdir. Üstünə də 2 gəlsə həmişə müsbət eləyəcək. İfadənin mənfi olması üçün yalnız modul x-in kiçik bərabər 4 olması lazımdır. Yəni -4-4 parçası, amma bundan 0 çıxmamalıyam. Yəni -4 0 birləşmə 0 4 olacaq. Cavabımız olacaq 32-də E variantı. Növbəti sual 33 nömrəli sual. Deyir ki, üçbucaq ABC-də AB = BC AC = CD = 7 və BDC = 113 dərəcə olarsa bura 113 dərəcəsi təbii ki bura 67-dir. Və belə çıxır ki bura da 67-dir. Və bura nə qədər olacaq? 180-dan çıxsaq 134-ü 2-dən 67-nin cəmin yəni nə qalacaq? 46 dərəcə qalacaq. Bu adi bir məsələdir. Plus plus Ə bizə belə bir şərt verilib baxın. AB = BC. Yəni AB ilə BC bərabər olduğuna görə bura 67 dərəcədsə, deməli bura da olacaq 67 dərəcə. Cəmi 67 dərəcə də. Yəni bura 46-dır, bura cəmiisi olacaq 67 dərəcə. Burası da 46 dərəcədir. Bura 46 dərəcə, 67 də bura olacaq 21 dərəcə. Və belə çıxır ki, müəllimlər, bura da 21 dərəcədə. İndi buradan belə çıxır ki, oturacağa bitib qalır 67, 67dədsə bura olacaq artıq neçə? 46 dərəcə. Bu üçbucaq ABC-də, üçbucaq ABC-də bucaq B bərabər neçə olacaq? 46 dərəcə. Yəni oturacaq bitib qalır 67, 67də olduğuna görə. İndi yazıram üçbucaq DEB-də x + 21 = 46 olacaq. x = 25 dərəcə. Cavab olacaq D variantı. 33 34. Dir ACO mərkəzli yarımçevrə D nöqtəsində toxunur. Göstərim. Gəl indi burda məsələmizi həll edək. OC perpendikulyar BD. Deməli O mərkəzdən keçən 1 düz xətt, radiusa vətərə perpendikulyar, deməli vətərləki bərabər səvir. Bu aydın məsələdir. Hələ indi bu bizim sonrakı işimiz olacaq. Deyir ki, CAB bərabərdir 40 dərəcə. Əgər CAB 40 dərəcədsə, bax buranı birləşdirsə nə olacaq? 90 dərəcə. Bura olacaq 50 dərəcə. Bu aydın məsələdir. Deməli, bura 50 dərəcədsə, avtomatik bu tərəf qalacaq 130 dərəcə. Yəni bura 65, bura da 65 olacaq. Və burdan da belə çıxır ki, bu DOB-nin həm hündürlüyü, həm də medianı olduğuna görə bura olur, deməli. Daha doğrusu mən burada bucaqları səhv göstərmişəm, deməli. Bura olacaq 130 dərəcədirsə, bura olur 65 65. Düzbucaqlı üçbucaq olduğuna görə 60 budursa, alfa bərabər nəsi olacaq? 25 dərəcə olacaq. 34 olacaq A variantı. Niyə görə? Çünki 90 min 65-ə bərabərdir. Bax bu üçbucaq da düzbucaqlı üçcək olduğuna görə. Və salam. Cavab olacaq A variantı. Növbəti sual 35. 35. Burada rahat hesablamaq üçün müəllimlər əvəz etmə üsulundan istifadə edir. Görəcəksiz necə rahatdır əvəz etmək üsulu. Bax bu əvvəla təyin olmasını həmişə tapmalıdır. Mənfi -x bərabər 0 olmaldaq, düzdürmü? x c bərabər də 0. Yəni mən kök altında x kvadratı ədədində quvvəti çölə verə bilmərəm. Belə verə bilmərəm. Çünki x mənfi idi axı. Amma necə olsa verə bilərəm? Belə yox. Amma -x şəklində yazılır kvadratın çölə yaza bilərəm. Düzdürmü? Yəni bunun hamısını -x kvadratının çöldə -x üs 4-ü çöldə yazacam. Və kök altında x bərabərdir t desəm, daha doğrusu kök altında -x. Kök altında -x bərabərdir t yazsam, nə olacaq? t üstə gələk, t kvadrati + t kubu + t üstü 4. bölünsün. Burada da -x bərabərdir t kvadrati, x bərabərdir -t kvadratina bərabərdir. Gətirib yerinə yazacağıq bunu da. Məxrəcdə olacaq nə? 1+t vurulsun 1+t-nin kvadratı. Surəti indi parçalayacam. t-nə t, t kubun bir qruplaşdıracam. t-ni çıxardacam mötərizə xəcinə 1+t kvadratı. t kvadratını çıxardacam 1+t kvadratı. 1+t kvadratını da çıxardacam mötərizə xəcinə. Bu da olur t kvadratı + t. Yəni 1+t-nin kvadratı vurulsun 1+t-yə bir də vurulsun t olacaq. Məxrəcdə də olacaq t+1+t bir də de olacaq deməli 1+t-nin kvadratı olacaq t. t-yəninə kök altında mənfi x. t-yəninə kök altında mənfi x. Görürsüz? Yəni cavab birbaşa